İndi isə daha ətraflı. Bu il Azərbaycanda ciddi sosial paket tətbiq olunub. Birinci paket 3 milyon insanı əhatə edib və ümumi illik maliyyə tələbi 1,6 milyard manata bərabərdir. İkinci sosial paketlə bağlı hazırlıq işləri artıq yekunlaşıb və sentyabrın 1-dən minimum əmək haqqının 250 manata çatdırılması dövlət sektorunda çalışanların kateqoriyalarından asılı olaraq 20-50% aralığında əmək haqlarının artırılması, eyni zamanda oktyabrın 1-dən etibarən 750 min pensiyaçının pensiyasının artırılması ilə bağlı bütün hazırlıq işləri başa çatıb. Pensiyanın minimum məbləğinin 200 manata çatdırılması 660 min pensiyasını əhatə edir. Bununla da Azərbaycan minimum pensiya göstəricilərinə görə MDB məkanında alıcılıq qabiliyyəti üzrə birinci yerə yüksələcək. Eyni zamanda pensiya təyinatının elektronlaşdırılması, əhaliyə xidmətlərdə məmur vətəndaş təmasının aradan qaldırılması və şəffaflıq baxımından mühüm addım kimi qiymətləndirilir. Bugünə olan tarixə 14 minə yaxın şəxsə elektron qayda pensiya təyinatı aparılmışdır. Bunlardan 677 nəfəri əlilliyə görə pensiya təyinatıdır və digər qalan hissəsi yaşa görə təxminən 13.320 nəfərinə isə yaşa görə pensiya təyinatı elektron qayda aparılanlardır. Ümumilikdə elektron pensiya təyinatı, yaşa görə pensiya təyinatı 80%-ni, təyinatına başlandığı dövrdən etibarən isə 50-yə görə pensiya təyinatının demək olar ki 95%-ni əhatə edir. Və hazırda Əmək və Sosial Müdafiəsi Nazirliyi tərəfindən digər elektronlaşdırılmamış pensiya növlərinin də elektronlaşması üzərində iş aparılır. Ölkə başçısının tapşırıqlarından biri də özünə məşğulluq proqramının əhatə dairəsinin genişləndirilməsidir. Bu ilin 6 ay ərzində artıq 3000-ə yaxın şəxs proqrama cəlb edilib. İlin sonuna dək bu rəqəmin 10000-ə çatdırılması gözlənilir. Proqramın icrası zamanı əlilliyi olan şəxslərə, şəhid ailələrinə və digər həssas qruplara üstünlük verilir. Özünə məşğulluq proqramı 2018-ci ildə 6-5 dəfə artırılaraq 7200-ə yaxın deməli vətəndaşımız bu proqrama cəlb olunmuşdur və bunlardan 6000-ə aktivlərin verilməsi təmin olunmuşdur. 2019-cu ildə də bu proqramın genişləndirilməsi ilə bağlı müvafiq tədbirlər həyata keçirilir. Belə ki, cari ildə deməli biz planlaşdırırdıq 7000-ə yaxın deməli işsiz şəxsimizin bu proqrama cəlb olunmasını. Lakin ölkə başçısının müvafiq tapşırığı əsasında bu proqramın maliyyələşməsinə əlavə 14 milyon manat vəsait ayrıldı və bu vəsait çərçivəsində biz proqramın əhatə dairəsini 10000-ə çatdırılmasını deməli nəzərdə tutmuşuq ilin sonuna qədər. Birinci sosial paket 3 milyon insanı əhatə etdi və ümumi illik maliyyə tələbi 1,6 milyard manata bərabər idi. Bu paket tam şəkildə icra olunub və həm pensiyaçıların, həm də işləyən vətəndaşların əmək haqları artırılıb. İkinci sosial paketlə bağlı hazırlıq işləri də artıq yekunlaşıb və sentyabrın 1-dən minimum əmək haqqının 250 manata çatdırılması, dövlət sektorunda çalışanların kateqoriyalarından asılı olaraq 20-50% aralığında əmək haqlarının artırılması, eyni zamanda oktyabrın 1-dən etibarən 750 min pensiyaçının pensiyasının artırılması ilə bağlı bütün hazırlıq işləri yekunlaşdırılıb. Ümumilikdə hər iki paketin ümumi dəyəri cari il üçün 2,3 milyard manatdır. Görülən işlər bir daha sübut edir ki, Azərbaycan vətəndaşlarının rifahı, onların yaşayış səviyyəsi daim diqqət mərkəzindədir. Sabir Bilalov, Atababa Vəliyev, Xəbərlər.